Belə bir cədvəllərə aid sualdır. Cədvəllərə aid suallar əlləmək üçün bu tip tapmaca tipli cədvəlləri. Burada verilmiş bu işarənin nə olduğunu tapmaq lazımdır. Yəni, burada işarənin fərqi yoxdur, nə olsun. Burada işarə əməliyyatdır, yəni operatordur bir növ. Fikir verin, mən burada 3-dən 2-ni kəşdirməsinə 8 yazmışam. Bu əslində belə yaza bilər, əslində. 3 dairə 2 bərabərdir 8. Bu da nə oxşuyur? Operator sualına oxşuyur. Yəni, əslində bunları əlləmək üçün biz 3-dən 2-nin kəşməsinə 8 alırıq. Yəni, 3-dən 2-dən istifadə elə 8 cavabını al demək istəyir. Biz də bura diqqətlə baxsaq. 3-dən 2-dən istifadə edib 8 almalıyam. Mən başqa bir yerə əl atıram. Atıram, bax, bu 6 ilə 2-yə. 6 ilə 2-nin kəşməsində 6 ilə 2 harada kəşir? 14-də kəşir. Necə ala bilərəm? Gəlin, 3-dən, bu 6 ilə 2-dən də istifadə edəsəm. 6-ın 2-yə, bu 3-ün 2-də gəl bilərdim. Bu alınmır. Bax, gəlin, mən baxım 3-dən 7-yə. Fikir verin, ən əlverişli 3-dən 7 mənə gəldi. Bax, 3-dən 7 yay kəşirər də 13-də. 13-də necə ədəddir? Tək ədəddir. Sən burada 13-ü necə istifadə edirsən? 3-dən 7-dən istifadə necə edə bilərsən? Hə, 3-dən 7-dən necə istifadə edə bilərsən? Baxın, bu tip hallarda 3-ü 7-yə vursaq, 3-ün üstünə 7 gəlsək alınmayacaq. Yəni, bu digərlərini ödəməyəcək də, onsuz da həmin tapdığım qayda. Burada özündən bir ədəddən istifadə eləmək olam. Yəni, məsələn, 7-ni 2-yə vuraram və yaxud da 7-ni 3-ə vuraram və yaxud da 3-ü 2-yə vuraram. Belə bir şey. İndi 3-ü 2-yə vursam, 7-ni 2-yə vursam çox olacaq. 3-ü 2-yə vursam, eləyər 6. Hə, bu 6 ilə bu 7-ni toplasam, neçə eləyər? 13 eləyər, alındı. Onda qayıdıram mən nəyə? 3-nə 2-nin kəşməsində olan 8 almalı. Mən nə edim? Mən bax, buradakı ədədləri 2-yə vurdum. Amma yuxarıdakı ədədlərin üstlərinə gələcəm. İndi baxaq, ödüyürmü? Deməli, mən 3-ü 2-yə vursam, 6. Bax, buradakı 3-ü 2-yə vurdum, 6. Üstünə bu 2-ni gəlsəm, 8. Aha, alındı. Hələ ki. Yəni, 6 ilə 2-nin kəşməsinə baxıram. 6-nı 2-yə vursam, 12, həmin buradakı 2-ni gəlsəm üstünə 14, bu da alındı. Nə qalıb bir dənə? 33 yox. 13-ü 2-yə vursam, bir də 7-ni kəşdirsəm. 13-ü 2-yə vursam, 26. 26-nın üzərinə buradakı 7-ni gəlsəm, eləcək 33. Aha, deməli, bu nə inir? Qayda olaraq deyim sizə. Buradakı ədədləri 3, 6, 13, 2-yə vurur. Bu, yuxarıdakı sətirdəki ədədləri isə üzərinə gəlir. Hə, bu qaydaları biləndən sonra, artıq biz A-nı da beynə tapa bilərik. A bərabərdir. Deməli, A harada kəşir? 6 ilə 7-nin kəşməsində. 6-nı nə eləməli idi? 2-yə vurmalı idi. 6-nı 2-yə vurmalı idi və 7-nin üzərinə gəlməli idi. Ya, burada neçə eləyir ki? 12, 19 eləmiş olur. İndi B-ni tapaq. B bərabərdir. B-ni tapmaq üçün biz 13-lə 2-nin kəşməsinə baxmalıyıq. 13-ü nə eləməli idi? 2-yə vurmalı idi özündən. Üzərinə buradakı 2-ni gəlməli idi. 26 eləyir, 28. Və bizə tələb olunana baxıram. Tələb olunan bizdə A üstə gəl B-dir. A üstə gəl B nədir? 19 üzərinə gəlsin 28. Bu da neçə eləyər ki? 47 eləyər. Cavabımız olar C variantı 47.